Salam axşamınız xeyir olsun əziz futbol sevərlər. 100% futbol verişi efirdədir. Studiyada Bəhruz Musayevdir. Hər həftə olduğu kimi bu həftədə də Azərbaycan futbolu haqqında danışacağıq və verilişdə mən tək deyiləm. Futbol məşqçisi, veteran futbolçu Kənan Kərimovla birgə. Kənan mənim axşamınız xeyir olsun. Axşamınız xeyir. Ümumiyyətlə çempionat oyunları izləyirsiniz? Vaxtınız olur. Yox, belə götürəndə Azərbaycan çempionatını əgər hardasa vaxt düşərsə, yəni televizorda başqa bir maraqlı veriş olmayanda izləyirəm. Yəni belə daimi izləmirəm. Ümumiyyətlə bu küskünlüyün səbəbi nədir? Küskünlüyün səbəbi artıq bu məlum şeydir ki, çempionatın səviyyəsi bir də 8 komandanı iştirak eləməyi. Nə vaxt baxırsan, bir komanda gözünü açırsan, yumursan, o biri həftə keçir, üçüncü həftə yenə bir-birindən görüşürlər. Artıq bezdirici bir çempionat olduğu üçün marağım yoxdur. Sizin vaxtınızın futbolu ilə, belə deyək ki, indiki futbolun fərqli cəhətləri nədir? Mən bilirəm, mən bayaq verilişdən əvvəl də sizinlə söhbətim zamanı, məsələn, Kənan Kərimovu hansı bir regionda ya paytaxtda desəm bir futbolçu kimi futbol sevəri çoxu tanıyacaq. Sizin timsalında da çox veteran futbolçular var ki, sizin dövrün futbolçuları var ki, sizi tanıyırlar, harda görürlər, mən şahid olmuşam, görüşürlər veteran. Və hal-hazırdakı Azərbaycan futboluna baxanda, məsəl üçün, əndən sayrası qədərdir də, belə baxsam, milli komandanın simaları, elə yüksək səviyyədə deyil, indi daha çox azalırlar. Məsəl üçün, belə deyək, veteranlardan Kamran Ağayev qalır, o hal-hazırda, o da başını girir, bitər. Və demək olar ki, yoxdur. Məsələn, Rəşad Sadıqov son veteranlardan idi, o futbolu tərk elədi, məhcilliyə başladı. Sizin dövrün futbolu, indiki dövrün futbolu fərqli cəhətləri var? Bilirsən, yəni müqayisə olunmazdı, yəni dağla, göylə dağ qədər, yəni fərq çox böyükdür. Fərq ona görə çox böyükdür ki, biz oynayan vaxtlar, o vaxtlar 18-20 klubla iştirak edirdi, Super Ligidən gedir yəni. Daha maraqlı olurdu. Daha maraqlı olurdu və o vaxtın azarkeşləri daha stadiona gəlməyə cəhd göstərirdilər, stadionlar dolurdu və deyirsən, bugünkü gündə veteran futbolçuların tanımamağın səbəblərindən də bugünkü günü analiz eləyək, Bakı çempionatı keçirilir, regionlarda futbol yoxdur, futbola qayğı demək olar ki, yoxdur, olmayandan sonra azarkeş nə mənim tanıyasıdır, nə təzə qutarmış futbol veteranlarının tanıyasıdır, yəni belə-belə yaddan çıxırıq. Amma sizin dövründə də, belə deyəsən, maliyyə cəhətdən yaxşı müqavilələr var idi. Həm də komanda sayı çox idi, rəqabət də çox idi. Çempionu bundan mübarizə daha da gərgin idi. Rəqabət olduqca da azarkeşlər daha çox stadionlara gəlirdilər. Demək olar ki, belə, yəni bu mövzuya mən hər zaman qayıdıram. Bu regionların, yəni bu vəziyyətə düşməyi, stadionların ağzına qıfıl vurulmağı, yəni bağlı qalmağı, həm azarkeşləri küstürür futboldan. İndi regionlar da gəzir, yəni azarkeşlər baxımından da bu sualı versəz, yəni deyəcəklər, hansı futboldan danışırsınız, kimdən danışırsınız, nə futbol? Bir sıra klublarda da forma giymişsən Azərbaycan çempionatında və legioner həyatı da yaşamışsan. Ümumiyyətlə, Azərbaycan futbolunun tanınmış simalarından birisən, Yevlax futbolu üçün ən önəmli futbol sayəsindəki simalardan birisən. Hal-hazırda baxanda Azərbaycan çempionatına, 8 komandalı Azərbaycan çempionatına baxırıq və mən də izləyirəm. Mənim kimi timsalında bəzi insanlar, jurnalistlər də baxırlar, futbol sevərlər də izləyir. Heç ürəyindən keçirdirsənmi, fikirləşirsən, bu 8 komanda heç olmasa bir 10 komanda olsun, 12 komanda olsun, amma region komandalar da olsun. Bir şey də xatırladım, bundan qabaq kubok görüşləri keçirilirdi. Turan Tovuz da var idi, Kəpəz də var idi. Bilirsən də Kəpəz sabahı kubokdan mübarizədən kənarlaşdırdı. Biz canlı yayımda oyunları izləyəndə adam ürək açılırdı. Kəpəzdən, Gəncədən canlı yayım, Tovuzdan canlı yayım. Məsəl üçün, hal-hazırda baxırıq regionlardan bir dənə Qəbələdir çempionatımızda təmsil edir. O da oyundan oyuna gəlir, mən bildiyim qədər Qəbələ şəhərindən futbolçular. Daha çox Bakıda vaxt keçirir, Bakıda məşq edirlər. Oyundan oyuna Qəbələ gəlib, orada öz oyunlarını keçirdəndən sonra yenə paytaxta qayıdırlar. Nə düşünürsən, bu say arta biləcək mi növbəti illərdə? Deyirlər Gəncə, Kəpəz, Turan Tovuz yenidən qayıtmaq ehtimalı var, 10 komandalı çempionat olmaq ehtimalı var. Nə düşünürsən bu arada? Valla, düşünmək odur ki, sadaladığınız klublar vaxt var idi, çempionluq uğrunda mübarizə aparan klublar olublar. Sən ikisində də oynamışsın. İkisində də oynamışam. Yəni, bugünkü gündə ürək ağrısından deyə bilək ki, onların birinci dəstədə çıxış eləməyi qəbul olunmaz. Yəni, çünki Toğuz futbol məktəbi olub, Gəncə futbol məktəbi olub, Azərbaycana tanınmış futbolçular bəxş eləyiblər. Yəni, yenə də ümidlə yaşayırıq, amma hər il yekunda maliyyə problemləri gəhə ortaya çıxır.
Nəsa maraq mən başa düşə bilmirəm ki, nəyə görə bu regionların futbolu bu vəziyyətə düşür və hələ də dərk eləyə bilmirlər ki, Azərbaycan futbolu yəni uçurumdadır. Artıq demək olar ki, yox səviyyəsindədir. Yəni bugünkü gündə Bakı çempionatı, Bakı birinciliyi keçirilir. Amma maraqlı cəhətlərdən biri o vaxtda sizin vaxtınızdakından danışıram. Avtobusdan səyahət eləmək daha maraqlı idi. Məsələn, Gəncədə oynayırdın, gedirdin Zaqatalaya, Qubaya gedirdin. Əlbəttə ki, çox maraqlı idi. O futbolu yaşayırdın bir futbolçu kimi. Məsəl üçün, səyahət də əsas rol oynayırdı. Məsəl üçün, gedirdiniz, məsəl üçün, Qazağa, Qaza Göyəzəndən oyununuz var idi. Ya Kəpəz Turan oyunlar daha prinsipial keçirdi, ya Yevlaqdan, Karvan vaxtından danışıram, Karvan Kəpəz görüşləri, Karvan Turan Tovuz daha maraqlıdır. Maraqlı olurdu və yaxın bölgələr ümumiyyətcə bir-birinə qarşı daha agresiv olurdu. Bəli, agresiv bəli. Olurdu, daha maraqlı olurdu həm azarkeş baxımdan, həm futbol oyun futbolu baxımdan. Yaşayırdınız da belə futbolu yaşayırdıq. Yəni, yenə də ümid eləyək. Həz öz yerində. Ümid eləyək ki, 10 yox. Yəni, mən deyirəm, heç olmasa bir 14-16 olsun ki, daha maraq artsın. Maraqlı olsun. Ümid eləyək ki, olsun. Ümid eləyək ki, say artar Kənan. Həm də xatırlayırsan, birinci divizyonda komandalarda var idi həmin illər. Əlbəttə ki, bizim say vaxtlarda, yəni mən o vaxtdan danışıram, birinci liqada da yox, yox bir 16-18 komandada birinci liqada çıxış edir. Bax, əllə sayrası qədər komanda var çempionatda. 8 komanda çempionatımız var. Peşəkar klubdan söhbət gedirsə, birinci divizyonda da bir 4-5 peşəkar komanda var. 12-13 komanda eləyir belə desək. Məsələn, Qaradağ Löşbətan var birinci divizyonda, Moik var, Tovuz var, Gəncə var, Zaqatala var. Hələ də peşəkar komandalarımızda qalmıyor, futbol komandalarımız. Bilirsən, yenə də, bugünkü gündə Azərbaycan çempionatında 8 komandanın çıxış eləməyi, gəlin sadalıyaq. 8 komanda Super Liqdə oynayırlar, yəni Azərbaycan çempionatında. Baxaq görək, Bakıda hansının bazası var? Sadalıyaq görək bazası olan. Onlar Neftçi, Qarabağ, Zirə, Səbail. Bunu yönətmək olmazmı ki, regionlarda bazası olan Lənkəranı var? Karvanı var, Tozu var, Zaqatalası var. Həmin klubu istəsələr yönəldir, orada yerləşdirmək və futbolu da orada dirçətmək olar. İnanaq ki, növbəti illərdə bu say çox olar və boşda qalan məhcilərimiz var ki, futbol məhcilərimiz var, onlar işdən təmin olurlar. Mənim ən böyük arzularımdan biri budur ki, sən də uzun müddət də futboldan kənarda qalmışsan, bir müddət Həvəskarlar Liqasında işlədin Şamaxı klubunda. Onda peşəkar adlandırma olmaz. Həvəskar adından göründüyü kimi Həvəskarlar Liqası. Ancaq mən inanıram ki, növbəti illərdə sənin timsalında bir çox futbol məhcilərimiz var ki, pro kateqoriyalı Azərbaycan futbolu üçün can qoymuş məhcilərimiz var ki, klublara yenidən təyinatlar olar. Klub sayı artar və onlar da yenidən klublara təyinatları reallaşar. Bunu arzu edirəm. Və çempionat oyunları qaydanda, məsəl üçün, hal-hazırda çempionatımıza Neftçi və Qarabağ klublarının liderliyini görürük. Ardıcıl Qarabağ, məncə 7-6 çempionluqdur. Ardıcıl 7 çempionluqdur Qarabağ qazanır. Və bu il Neftçinin şanslarını necə görürsən? Bu Qarabağ sindromunu qıra biləcəkmi Neftçi və uzun fasilədən sonra Neftçi o gözlərindən çempionluğu əldə edə biləcəkmi? Sözün açığı, mən bu son Neftçinin oyunlarından geri söyləyib, bayaq da biraz izləmişəm. Demək olar ki, Samir Abbasov da sənin yaxın münasibətdə oldu, tanıdığın bir yerdə, bir yerdə də oynamışıq. Samir Abbasov, axır bu son iki turu, mən Neftçidə aqressiya gördüm, çempionluq üçün oynayan Neftçini gördüm. Artıq Samir Abbasov da biraz da xarakter cəhətdən aqressiv məhcidir. Mən ümid eləyirəm ki, yəni o aqressiyanı aşılaya bilifdir klubuna. Yəni bu son mən iki oyunu... Yəni, sabahı da izlədim, Neftçini də harisa bir 60-70 dəqiqə oyununu izlədim son bugünkü turu. Yəni, bu davam eləyəsi olsa, mən belə başa düşürəm ki, artıq Neftçi də, mən də varam çempionluqda. Yəni, sona qədər mübarizə gedəcək. Qarabağda da enişlər başlamışdı, çempionatın ortalarında, belə desək, qol vura bilmirdi, heç-heçələrini sıralayırdı. Yox, aydın məsələdə klubun enişi, qalxışı, düşüşü olur, bu normaldır. Yəni, hər bir klubda bu olan şeydir. Məsəl üçün, çempionata baş məhcilərin seyahatına baxıram. Məsələn, Samir Abbasovla bir yerdə oynamışsan, Qurban Qurbanovla yaxşı münasibətim var. Zirənin baş məhcisi Rəşad Sadıqovla, mən bildiyim qədər, münasibətin yaxşıdır. Sumqayıtın baş məhcisi Ayxan Abbasovla dost münasibətin də var, belə desək, tanışdığım var. Digər Qəbələnin baş məhcisi... Hamısına oynamışıq bir yerdə. Sizin məhcili elədiyin vaxtda futbol oynayıbdır. Elmar Baxşıyev, Səbaildə Rafael müəllim də tanıyırsınız, Keşlə
Sənan Qurbanov sizin vaxtınızda da məhcillər korpusunda yer almışdı. Və sabaha çıxmaq şərti ilə sabahda demək o Gomez'in bu məsələsini biz ötən verişdə də futbol ekspertlərlə danışanda bu nə müqavilədir ki, bu müqavilə şərtində nələr yazılıbsa, canım bu xitam verə bilmirlər müqaviləyə. Çünki bilirik ki, 8 komanda çempionatda yeganə məhcidi o da zəif çıxışı ilə, sabahın çıxışını elə də ürək açan. Çünki sabahın heyətinə baxanda yaxşı futbolçular. Yox, belə götürək də, artıq Azərbaycana legioner məhcisi gələndə artıq onlar öz hüquqlarını da yaxşı bilirlər, kontraktı necə bağlamağı da yaxşı bilirlər. Çünki birbaşa onlar pul qazanmaq üçün gəlirlər. Amma gəlib Azərbaycan futboluna inkişaf elətdirmək üçün gəlmirlər ki, onlar da gələndə peşəkarcasına ikillik elə müqavilə bağlayırlar ki, bugünkü gündə nəticə olmayanda, baxın, sabahda olan maddiyyət və futbolçular turnir cədvəlinə baxırıq, sonuncu yerdədir. Amma məhsiyyə, əgər göndəriləsə olsa, təzminat ödənməlidir. Təzminat, bəli, yüksək, burada məhvələr var. Yəni, bizim Azərbaycan məhsiyyəsi olsaydı, yəni ki, 3 turdan sonra göndərilmiş. İndi sən özün də məhsiyyələr korpusuna yer almışsan, məhsiyyənin köməkçisi olmuşsan, məhsiyyəsi olmuşsan, o müqavilə şərtində əsas nəyə diqqət eləmək lazımdır? Siz də bağlamışsınız müqavilə. Nə əsas diqqət eləmək lazımdır? Orada müqavilə şərtlərində orada çox şərtlər var. Ən önəmli şərt, yəni gələn məhsul vasitə deyir, mən gələn bir illik kontrakt var, iki illik kontrakt var. Bir illik kontrakt düzdür, klub... Sözümün, sualımın canı var, deyəcəm sənə. Nəyə görə sualı ünvanladım sənə? Yəni UEFA-nın bu kontrakt birbaşa, İndi düzdür, xarici məhsilə gələndə bu işləri onların menicərləri görür, amma bizdə özümüz baş məhsisi o işi görür və orada detallar var. Yəni, orada qol çəkirsən, maddiyyət cərəfindən qol çəkirsən, yəni sezon axırına qədər, yəni əgər nəticə verdim, vermədim, əgər məni yarımçıq göndərlərsə, yəni mənim bu qədər təzminat ödəməlisiniz, yəni o klubla məhsisi arasında O, bağlanır o kontrakt. İndi burada bir sual ünvanlamaq istəyirəm. Sualımın canı dedim, var. Məsəl üçün, Keçilə komandasına yeni baş məhcə təyin oldu. Sənənin qurbanı bir, 2-3 turbundan qabaq. Və 6 aylıq müqavilə bağlanıldı. Səncə bu düzgündürmü baş məhcə 6 aylıq müqavilə bağlayırsa, əgər mövsüm sonuna qədər və ondan gözləntilər yüksəkdirsə, belə desək, yüksəyə bərabər bir şeydirsə, məhcə 6 aylıq müqavilə bağlamanı Avropada görə bilmirik. Bilirsiniz nədər? Futbolçu görə bilərik. Yox, mən belə bir söz deyim də, Azərbaycan futbolu elə bir vəziyyətə düşüb ki, bugünkü gündə məhcələr çox iş yeri yoxdur. Artıq, yəni bu klub deyim ki, yəni bu 6 ay bağlamaq odur ki, hə, Sənan Qurbanov ki, Sənan olsun, olmasın, Həsən olsun, Qəli olsun, kimsə gəlirsə kluba, hə, sənə şans verirəm, bax da, özünü doğruda bilirsənsə, gələn qalma ehtimalım var. Bizdə də məhsullər çox yeri yoxdur, məcburu 6 ay, 3 ayda desə, məsələn. 6 ay nə verə bilər, heç nə verə bilər. 6 ayda... Çox güman ki, verə bilmək. Qeyri-stabil olan komanda heç nə vermək olmaz. Yəni, əgər məhsiyyə güvənirsənsə, uzun müddətdə onunla müqavilə bağlanır və etibar eləməlisən. Mən genə deyəm, mən Qarabağın özündə oynamışam və klubun rəhbərlərlə də çox tanıyıram, bilirəm ki, onların xarakterini deyirəm. Onlar məhsiyyəni gətirirlər. Və ona şans verirlər. Çünki futbolun dərinliklərini, incəliklərini bilirlər. Onlar da bilirlər ki, məhsiyyə şans verməlisən, vaxt verməlisən, bu vaxt ərzində o işini görə bilsin. Yəni, mən bir dənə onu bilirəm ki, Azərbaycanda bir dənə klub varsa, klub olaraq, o da Qarabağdır. Peşəkarlıqdan söhbət gedir. Peşəkarlıqdan söhbət gedir. Çünki onlar heç bir məhsiyyənin işinə qarışmırlar. Yəni, komandada, uzanda rəhbəri birbaşı gəlir. Ay, üzünü turşudum, ay, uşaqlara artıq. Heç bir, belə bir hal olmayıb, ola da bilməz. Çünki biz oynayan vaxtlarda belədir. Tahir gözəl, insani cəhətdən... Sizin vaxtınızda var idi, Tahir Məhəmməd. Əlbəttə ki, insani cəhətdən də çox gözəlir. Biz o vaxtı, düzdür, bizdə Rasim Qara gələndən sonra 3-4 dənə biraz yaşlı futbol qalanımızı Cavan, Əfran İsmailov olsun, Rauf Əliyev olsun, Maksim özü. Yəni, onlar təzə-təzə bizim yanımızda başladılar futbolu oynamağa. Məqlubiyyətlər çox olurdu. Olsa belə, yəni, Tahir müəllim gəlirdi, yəni, hər tərəfli bizə dəstək olurdu. Kənan, mən sənə üçün futbolçularla dans adaladın. Hazırda işsizsən, belə deyək də, futbol sayəsində işsizsən. Veteran futbolçularla əlaqə saxlayan varmı səndən? Belə danışırsınızmı, əlaqəniz varmı? Var, bəli. Dərdlərimizi, belə deyək də, ortaq cəhdlərimiz vardır. Klub yoxdur. Klub yoxdur. Futbolçunun səviyyəsi də son vaxtlar sizə də qan eləmir. Axırın səbəb dünən Emin Quliyevlə, daha doğrusu özü zəhv vurdu, halımı soruşdu. Sizin yaxın münasibətdə olmuş ki? Yaxın münasibətimi var. Hazırda iş görür Emin Quliyev? O elit
futbolunda baş cirələmək deyək də. Bakıdadır yani, da elə. Bakıda elit futbolunda yani işsizlik baxımından orada yani vaxtını keçirir, işləyir belə deyək. Amma kontaktlarınız var da, danışırsınız, var əlbəttə ki, çox elə şey ola. Yani futbol bir-birimizdən aralı olsaq da yani telefon vasitəsilə əlaqə saxlayırıq. Futbol karyeranın zamanı şəxsi sual vermək istəyirəm. Sən ən yaxın olan münasibətdə olduğun şəxs kim olur? Mən bildim, çox insanlarla, çox futbolçularla, çox məhsillərlə münasibətin yaxşı səviyyədədir. Ümumiyyətlə, peşəkarcasına onlarla bir yerdə futbol oynadığı məhsillər də var idi. Mən elə bu yaxınlarda bir neçəsinlə də əlaqə saxladım. Bizim pressing verilişimiz var. Regionlarda olan veteran futbolçular çəkirik. Vidadir Zavi çəkmişik, Nizami Satıqo çəkmişik. Çoxlarının tanıdığı Mehman Allahverdiyev çəkmişik. Sizin münasibətdə olduğunuz hansından şükürlər. Münasibətdə olduğunuz şəxslərdir. Məsələn, sizlə iş verişim sizinlə başlamışdı. Sonradan belə desək yaxşı tərzdə yürəyə zirvəyə qədər irəliləyirik yavaş-yavaş. Nə düşünürsünüz? Ümumiyyətlə münasibətinizdə olan yaxın münasibətdə olduğunuz. Valla futbol oynayan vaxtları biz ən çox demək olar ki, Ramiz Məmmədov heç yəni onunla Azər Məmmədov, Alim Qurbanov olub yəni sıx pastayla münasibətimiz olub. Hüseyin Məhəmmədov olubdur. İndi bir yaralı yerimizə toxunmaq istəyirəm. Ramin Şeydayev haqqında danışaq. Günün, həftənin ən önə çıxan məsələlərdən biridir. Mən digər mətbuatın digər qollarına da baxdım. Bu arədə çox tənqid olunmuşdu. Sabah klubunda forma giyindi Ramin Şeydayev və ötən tur sabah onu birinci divizyonun bilir ki də Premier Liqa komandalarının əvəzici komandalarda birinci divizyonda mübarizə aparır. Və Ramil Şeydayev sabahın ikinci komandası üçün birinci divizyonda növbəti oyuna çıxartdı və çıxartdı 90-cı dəqiqədə. 90-cı dəqiqədə qırmızı vərəq aldı. Qırmızı vərəq aldı. Qırmızı vərəq aldı, bəli. Qırmızı vərəq aldı və meydançanı tərk elədi. Mən onun şəkilli uşaqlar çəkmişdi jurnalist dostlarımız. Baxdım, doğrudan da qəmgin şəkildə Ramil Şeydayev çoxları çox şeylər gözləyirdi. Mən özüm də, məsəl üçün, bir şey xatırladıram. Azərbaycan-Rusiya görüşü var. 19-21-lər, U21-lər. Və Azərbaycanın 1-0 hesablı qələbəsi, xatırlayırsan. Bakıda keçirilən, Baylar Arenadaydı. Və Ramil Şeydayev də oradaydı, Rusiya millisinin heyətində idi. Və sonradan çoxları, rusların özü çoxları fikirləşir. Ramil Şeydayev Rusiya millisində əsas komandaya qədər gedəcək. Çünki bombarder keyfiyyəti yüksək, fiziki durumu yaxşı, hücumçu xas atletik futbolçu, belə desək, indiki dövrün əsas hücum xəttində oynayan boylu, cüssəli bir şəxs. Ancaq sonradan Azərbaycan milli komandasına dəvət olundu və milli komandamızı seçdi. Çoxlarımız, mənim kimi çoxlar da sevindi. Qol vurdu, Almaniyaya qol vurdu, Xorvatiyaya qol vurdu. Lazım. Bir çox komandalar da fərqləndi, komandalara qol vurma bacar. Və sonradan gözlənilmədən sabaha gəldi və düşüş başladı. Qarabağda da oynadı bir müddət. Düşüş başladı. Bu düşüşü nə ilə əlaqələndirmiyorlar? Niyə belə oldun Ramil Şeydayev? Vallahi mən şəxsən bir söz münasibətim olsa sual verərdim. Ramil Şeydayev niyə belə oldu? Ramil Şeydayevlə düzdür. Mənim də indi o cavandır. Kürdəmirdə doğulan bir əslən Kürdəmirdəndir. Bizim də bir sujetimiz var idi. Bizim üçün də sevindirici oldu ki, o vaxt bizim millini qəbul elədi, gəldi və önəmli qolları ilə bizi sevindirdi. Və bu Rusiyada, Türkiyədə belə, yəni klublarda oldu və yekunda yəni seçim olaraq sabahı seçdi. Çünki sabah da qabağına böyük şey qoymuş, məqsəd qoymuş. Yəni bir klub kimi fəaliyyətə başladı. Yəni həm maddi cəhətdən, həm yəni yaxşı legionerləri cəlb eləmək cəhətdən. Düşüşü nə ilə bağlısan o şeydə? Düşüşü mən belə deyim, indi bilmirik klub daxili nə problem var klubla Şeydayevin arasında. Bugünkü gündə onu biz deyə bilmərik, açıqlaya bilmərik. Artıq o Ramil Şeydayev birinci dövrə qutaranda özü öz taleyini artıq həll eləməli idi. Heç bir maddiyyəti fikirləşmədən kaş keçərdi sabahda oynayardı. Kaş keçərdi keçərdi daimi oynamaq ona etibar. Nefsi də pis olmalı olsun. Yox, ola bilər nefsi də rəqabət. Çünki onun bilmir indi psixologiyasında bəlkə problem var. Yəni xarakterində bəlkə problem. Yəni xarakter futbolçu üçün çox önəmlidir. Futbolçu, yəni bizdə Azərbaycanlılarda yəni bu xasiyyət var. Mən filan kəsəm, milli oyunçuyam, məni zamanə atsan ya məşq prosesini düzgün eləmirsən ya tənbəlliyirsən. O baxımdan bizdə çatışmamazlıq var, küskünlük var. Yəni o professionallıq cəhətdə bizdə yəni axsamaqlıq, böyük axsamaqlıq var. Bugünkü gündə də Şeydayevi bugün mən o baxdım. Şeydayevi 90-cı dəqiqədə artıq Şeydayevi orada yəni yararsız bir futbolçu kimi qəbul edirlər də.
1-1 olan hesab 1-1'di. Hücumçunu 90-cı dəqiqədə və artırmış 3 dəqiqədə. Mən sona kimi baxmıram, indi sizdən eşidirəm ki, qırmızı aldı. Dünya futboluna belə bir praktika var. Özüm də oynamış bir klub daxilində bir futbolçunun problemi varsa, ya onu heyətdən uzaqlaşdırırlar. Yəni bir hansısa bir hərəkət edibsə ya da 1-ci divizyona göndərirlər. Futbol çox Avropada məsələn o 1-ci divizyonda oynamaq istəməyən bir futbolçu, yəni belə deyək də komandanın, məsəl üçün, Real Madrid'in Real Madrid Castilla klubu da var da, bir baza şəkildə oradan yetişən, digər klublarda da var, məsəl üçün. Avropada çox klublar. Oynamaq istəmirsə, müqavirəsinə xitam verə bilər. Yəni, yox, mən, yox, mən belə bir söz deyim də, mən bəzi oyunlarını izləmişəm, onda şanssızlıq var da, hücumcuda olur. Qol epizodu qaçırdan da psixologiki hər futbolçu olur. Qol epizodu olur, qaçırdır, psixologiki oyundan düşür, düşür moment bir də vura bilmir. Ona daimi oynayıb qollarını sıraladıqsa özünə gələsin. Gəl, bəli. Və klub onu daha da elə bir şey atdı quyunun divinə, şanssızlıq və şans vermədi oynama. Bugünkü gündə də 90-cı dəqiqədə bura Şeydayeva deyir ki, çıx. Tərrə qayıt da, yəni inanmır ki, o çıxıb nəsə dəyişəcək. Əgər belə desək ki, Şeydayevin vaksini qol vurmaqdır. Hə, vaksini qol vurmaqdır və bugünkü gündə yenə də ürək ağrıdıcıdır. Ona görə ürək ağrı. Bugünkü gündə Şeydayev nə Qarabağda dölür, nə Neftçidə dölür. Hansı ki, Sabah klubu, çempionatın sonuncu yerdədir və gətirdiyi o legionerləri oynadır. Səhv eləmək, 2 dənə qara, dərli futbolçular oynayır və baxaq, bombardirlər siyasına baxaq. Kevin Kevin Guvombadır. Nədir bunun adı da bəlli deyil. 8-9-cu sıra. Bugünkü gündə düzdür. Sevindirici hal odur ki, ilk 1-2-ni bizim Azərbaycanlılar. Yəni bu çox sevindiricidir. Kuvemba 5 gol vurubdu. Yəni Şeydayev o vəziyyətdədir miydi? Yəni sizi 5 siz, gol vura bilmir. Hə, yəni Şeydayev o qədər inamı itib ki, ona heç yəni 15 dəqiqə belə şans vermək istəmirsiz. 20 dəqiqə şans. Mən çox inanıram yani ki, yaxın illərdə, yaxın günlərdə Şeydayev yenidən qalxar. Çünki Azərbaycan futbolunda hücumçu çatışmamazlığı var. Sizin vaxtınızda hücum xəttində dişli futbolçular da var idi. Rəqabət daha çox idi milli komanda uğrunda. Və hal-hazırda baxırıq çempionatımızda da. Məsələn, Namiq Ələsgərov hal-hazırda Neftçi heyətində bombardirdi. Mən sevinirəm ki, Namiq Ələsgərov hal-hazırda öz performansını qaldırır yavaş-yavaş. Sevindirici də əlbəttə ki. İndi növbəti bilirik də, qabaqdan mart ayının ortalarında seçmə mərhələnin oyunları gəlir. Milli komandamızın baş məhcəbi. Yox, indi belə deyək. Kimlər dəvət edəcək? Bu dəqiqə onun üzərində də qalma-qalı şəkildə. Kimlər dəvət edəcək deyəndə, bugünkü gündə yəni, federasiya saat 10 saat düşüb, Rusiya kökü əsli olan azərbaycanlılar axtarırlar. Çox güman ki, bu gedir, bu proses gedir. Çox güman ki, dəvət olunacaq. Yəni futbolçular var. Çoxlar da gəlmədi heç ana. Bu seçmə mərhələsi. Şərtlər qoyurlar. Gələn futbolçu da, yenə deyirəm, mən onun əleyhinəyəm. Birbaşa əleyhinəyəm. Gələn futbolçu da şərtini qoyur, maliyyə cəhətdən tələb eləyir. Deyir, qəbul edirəm bu şərtləri. İndi hərənin öz fikri var, öz şeyi var. Çoxsu çox güman ki, maliyyə şərtlərində razılığa gələ bilmirlər. Bir nəzər gəlmədi. Gələ bilmirlər deyənə gəlmirlər. Yəni mən bunun əleyhinəyəm. Yəni bugünkü gündə mən də belə başa düşürəm ki, artıq Şeydayev də millidən silinib. Necə? Yəni güvən ona itib. Ona görə bugünkü gündə Rusiyanın çöllərində Azərbaycan əsilli hücumçu axtarılır. Yəni mən belə fikirləşirəm, Dimitri Nazarov da gəlmədi. Belə danışaq. Şeydayev Xorvatiya qol vuranda, Almaniya qol vuranda yaxşı idi. Bugünkü gündə demək lazımdır. Nə kluba, nə də... Elə yaxın Milli. Keçmişdə böyük əziyyətlə Eddi İsrafilovu milli komandamıza qazandırdıq. Gəldi nəyi verdi? Heç nə vermədi. Doğrudan, sizdən tam razıyam. Heç nə vermədi. Mən Eddi İsrafilovu çox gözləyirdim. Mən şeylər çox gözləyirdim. Məsələn, sizin vaxtınızda da legionərləşmiş futbolçular var. Ladaqa var idi. Sonra kimi demək olar? Gomes var idi, Andre Gomes var idi, legioner kökü, Pereira var idi. Onlar bilsin, daimi Azərbaycanda oynamış, özlərini legioner kimi subut eləmiş legionerləri o vaxt dəvət elədilər. Onlar da bir effekt alamadı. Onlar da bir effekt alamadı. Məsələn, Pereira, öz futbolçularımıza güvənmək lazımdır, onlara şans vermək. Hal-hazırda kasatçılıq da, futbolçu sahəsində kasatçılıq. Olmalıdır, baxın, birinci liqaya limit qoyurlar. Limit qoyurlar, gülməli limit qoyulubdur birinci liqaya. Cavan-cavan uşaqlar artıq 22-23 yaşında futbolu atırlar. Və 8 komanda Super Ligdə 8 komandamız. Hansı inkişafdan danışaq, hansı futbolçudan danışaq? Kasatlıq olmalıdır. Yəni baş məhcin burada günahı yoxdur da? Heç bir günahı yoxdur.
Debiazi o... söz, Debiazi ilə deyil. Bu dünyanın məşhur 5 dənə məhsini gətir bu komandada, milli komandamızda işləsiniz belə. Yəni qeyri-mümkün. Onların seyirli çubuğu yoxdur. Müsahibəndə demişdi, Marion da gəlsə milli komandada. Yəni mümkünatı yoxdur. Qeyri-mümkündür. O istər iş görmək üçün çalışa bilər. Amma yekunda vallahi alınmadı. Belə deyək ana, səni qoyduq milli komandaya baş məhçi. İnşallah da o varsan. Ən böyük arzumuzdan biridir. Yevlaqlı bir baş məhçi. İlk olaraq nəyə dəyişərsən? Milli komandada nəyə dəyişərsən? Vaxtı hep baş məhçisən. Nə dəyişərsən məsəl üçün? Hansı strategiyanı dəyişərsən? Gənclərə üstünlük versin yoxsa? Vallahi əlbəttə ki gənclərə də üstünlük verərəm, amma kasiyak futbolçuları da saxlamaq lazımdır. Bəli, yəni mən gəlib, yəni bugünkü gündə bəzi məhsullar kimi söz vermərəm ki. Hı. Yəni zaman lazımdır. Hı. Bu bir ilin... Birbaşa gənçləşdirməsi heyət. Yox, yox, mümkünatı yoxdur. Söhbət millidən gedirsə, yəni azarkeş baxımından da futbola baxmaq lazımdır. Elə futbolçu azarkeşlər var ki, futbolu bilir baxır. Eləsi var ki, nəticəyə baxır. Hı -hı. Sən sabahcı günü 5-0, 6-0, 4-0 uzanda, bu Azərbaycan, bu nə futbol. Amma fikirləşməyə burada gəncləşmə gedir. İş baxımından yani çünkü onu görməyəcək. Çünkü biz onu qınamaq olmaz. Biz hər zaman elə örgəşmişik 6-0, 5-0 uzuma və yeni bir şey gəlmir. Ona görə, məsəl üçün, hal-hazırda baxırıq milli komanda üçün o... Çempionatımızın səviyyəsi baxdı. Taxtaya yazılır da heyətlər. Sizin vaxtınızda da elədir. Elədir. Kimlər oynayır? Mən birinci Emin Mahmudovu qeyd edirəm onu. Birinci. Əlbəttə ki, Emin Mahmudov birinci gündə çempionluğu ilə Neftçinin lideridirsə, kapitansa niyə oynamamalıdır? Mən birinci Emin Mahmudovu qeyd edirəm. Düz qeyd edirsən. Sonradan oh, yerlər var ki, məsələn, Tərzin Cahangirovdan da çox şey gözləyirdim. Ancaq bu Təmkin Xəlilzadədən də çox şey gözləyirdim. Amma məsələn, çempionatımızın səviyyəsi, klubların sayı artmayınca millidən nə isə gözləmək. Kənan, hal-hazırda çempionatımızda bugün də iki turun oyunları keçirdi. Neftçi keçiləni 3-1 hesabla məğlub etdi. Biraz onlar izlədik. Sabah Sumqayıt görüşündə də 1-1 hesabla keçəcək. Sabah yenə qələbə qazana bilmədi. Heyətində də belə desək, Təmkin Xəyazadakı milli komanda səviyyəsində olan futbolçular var. Ancaq qələbə qazanmağa belə desək, həsrətdir bu komanda. İnşallah əziz futbolu sevərlər. Gələn həftə sağlıq olsa yenidən görüşərik. Gecəniz xeyrə qalsın.